Köhnə Ələt Astara avtomobil yolunun Cəllabad rayonu ərazisindən keçən hissəsində mikroavtobus aşıb. Qazel markalı mikroavtobusun sürücüsü idarə etməni itirib, nəticədə nəqliyyat vasitəsi yol kənarındakı ağaca çırpılıb. Hadisə nəticəsində xəsarət alan 8 nəfər təbibin tabeliyindəki Biləsuvar rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım bölməsinə yerləşdirilib. Onlara zəruri tibbi xidmətlər göstərilib. Vəziyyətləri qənaət bəxş olan 6 nəfər ambulator müalicə üçün evə buraxılıb. Hazırda tibb müəssisəsinin cərrahiyyə şöbəsində 2 nəfərin müalicəsi davam etdirilir. Vəziyyətləri orta ağırda. Qəzaya səbəb kimi mikroavtobusun sükanında yaranmış problem göstərilir.